məhkəməyə gəlmişik. Ayın bu günə təyin olmuşdu məhkəmə saat 3-də. İndi gəlmişik zamanı sizə zərər çəkənlər də hamısı. Gördülər ki, cəmaət çoxdur. Məhkəmə adamları cəmaəti doluyur. Rayondan gələnlər var. Ayın 7-sinə təyin edilir, 7-si də bazar gününə düşür. Bazar günü Azərbaycanda harda iş var ki? Məhkəmələrin vətəndaşları süründürməyi nə birinci, nə də sonuncu haldır. Sumqayıt Apellyasiya Məhkəməsi artıq aylardır ki, vətəndaşların şikayətinə baxmır. Yəqin xatırlayırsınız, 5 il öncə yerli televiziyaların birində Sevil MTK-ya aid Sevil yaşayış masivinin reklamı gedirdi. MTK vətəndaşlara sərfəli qiymətə torpaq və bina evləri təklif etmişdi. Qiymətlərin münasib olması minlərlə vətəndaşın əmlak sahibi olmasını asanlaşdırdı. Lakin müəyyən vaxtdan sonra MTK-nın rəhbərləri dələduzluq maddəsi ilə ittiham olundu və toplam 17 il həbs cəzası aldılar. 3000-dən çox vətəndaş isə həm pulundan, həm də əmlakından oldu. Zərər çəkmişlərin şikayəti üzrə davam edən məhkəmə isə 5 ildir ki, yekun qərar verə bilmir. 5 ildir ki, məhkəmə gedir. 5 ildir məhkəmə gedir. Ağır cinayətlərdən tutmuş indiyənə kimi. İndi də gəlmişik Sumqayıt Apellyasiya Məhkəməsinə. Sumqayıt Apellyasiya Məhkəməsi də demək olar ki, az qala 1 ildir gedir. İndi də bizə 3 aydır, 4 aydır məhkəmə dayandırılır. Gəlmişik, indi yenə də deyir ki, gələn ayın 3-ü, 5-i, 7-si, nə bilim. Olmaz axı belə, bu vətəndaşlar işindən, gücündən olur. Evləri, torpaqları əlindən çıxıb. Xanım demiş, kasıb millət idi. Gedib orada bir tikə torpaq almışıq ki, bir ev, yuva quraq girək. Elə insanlar var ki, evlərini satıb gedib, bu dəqiqə kafelərdə qab yuyur, orada da yatır, evləri, eşikləri yoxdur. Bu zülmə nə qədər dözmək olar? Nə qədər bu məmurların bu haqsızlığına dözmək olar? Qaytasınlar insanların torpaqlarını, evlərin, gedək evimizə, eşiyimizə yer duraq. Prezident o demədi ki, atamızdır. Qeydimizə qalsın da. Qeydimizə. Xarici devlətlərdə baxırıq televizora, deyirik ki, vay, bunun prezidenti görünəcə pisdir ki, cəmaatdan diqqət eləmir. Bəs bizim haqqımızda da elə danışırlar da, belə talpaları görəndə. Uşağım da elə qazancını verirdi ki, hər ayda 300 manat verirdi ki, sevilim masibinə ki, bir torpaq alım, ailəm evi, eşim, başa da qalıb. Xayiş edirik ki, bizim bu işlərimizə yaxşı baxsın. Bu qədər gəlir, hər dəfə apellyasiya məhkəməsinə gəlir, hər dəfə, bu nə qədər vaxt olacaq ki, bu da xərçdir. Fəhlənin cibindən gedir, heç kim cibindən gedir. Bizə dəfələrlə olub ki, apellyasiya məhkəməsi bu cəmaata deyib ki, biz sizin evləriniz haqqında heç bir, yəni ki, necə deyim, qərar verə bilməyəcəyik. Ona görə biz elə bir ki, bir növ havada qalmışıq. Biz bilmirik, bizə dəyən zərəri kim ödəyəcək? Bizə çox xahiş edirəm. Yəni ki, bu insanlar adından, bu kasıb cəmaat adından, möhtərəm prezidentimiz bizə köməkli eləyin, evlərimizi bizə heç olmasa qaytarsınlar. Biz onlardan bizə dəyən maddi ziyanı istəmirik. Pul onsuz da büdcədə heç pul yoxsa da lazım deyil. Amma orada bizim üstörtülü tikililərimiz var. Bizim orada üstörtülü tikililərimiz, yəni ki, evlərimiz hansı var. Hansı ki, qarət olunub. Hə, hansı ki, ay sağ ol, qarət olunub. O, hamısı dağıldılıb. Heç olmasa o dağılmış evlərimizi biz yerlənmək istəyirik. Buna görə də istəyirik ki, apellyasiya məhkəməsi sonda o qərarı xalqın xeyrinə çıxartsın. O, bizi sevindirsin ki, gedin evlərimizdə, yəni ki, yaşayın, tikin, yaradın. Bax, biz bunu istəyirik. Biz ona görə bura yığışmışıq ki, apellyasiya məhkəməsi bizim xeyrimizə, bax, bu qərarı çıxartsın. Başımıza nələr gəlir, burada bazı qardaşlar hamısı danışdı, tamamilə doğru deyiblər. Bu apellyasiya, Sumqayıt Apellyasiya Məhkəməsinin qarşısında, bax, bu qədər millətin hələ yarısı içəridədir. Onların qarşısında yenə deyirəm ki, biz möhkəm süründürməçiliyik, tikilən evlər talan olunub, dağılıb, tökülüb, bizi süründürməsi yasalarla 4 ildir məhkəmə gedir. Heç bir ölkədə, heç bir yerdə 4 il məhkəmə gedə bilməz. Bu hara baxırıq, hara gedirik, bu işdən yəqin ki, bu cənab prezidentin xəbəri yoxdur. Bəzi əlaqələri var, onlar bizim işimizə pozur. Bizim hansı ki, adamlar prezidentin dələyini işləyir. Ay cəmaat, ay zərər çəkənlər, ay bizim Azərbaycan xalqının rəhbəri, prezidenti, haradasan, gəl bizim harayımızə haray ver də. Biz alladı pulumuzu alıblar, günlə məhkəmənin qabağından qoymurlar, gəlmişim məhkəməyə. Məhkəməyə deyirlər ki, hər dəfə gələndə deyirlər təxirə salınır, pulumuzu vermirlər. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır.